Verilişimizin bu buraxılışında Naxçıvan Universitetində yeni tədris ilində nəzərdə tutulan layihələrdən söhbət açacağıq. Universitetdə bir çox uğurlu layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Bunlardan biri də ikili diplom layihələridir. İkili diplomlarda əsas məqsəd odur ki, Naxçıvan Universitetinin tələbəsi universitetin imzaladığı müqavilə əsasında başqa bir ölkənin və ya başqa bir ölkədə yerləşən universitetin və ya ölkə daxilindəki başqa bir universitetin də təhsilini alaraq hər iki universitetin diplomuna sahib olur. Qeyd edək ki, universitetdən bu il 4 magistr xaricdə təhsil almaq hüququ qazanıb. Polşaya magistr üçün bəzi universitetlərə müraciət etmişəm və qəbul almışam. 2-3 universitetdən qəbul almağına baxmayaraq, Vistula Universitetini seçmişəm magistr üçün. Ümidvarıq ki, keyfiyyətli təhsil alan bu gənclər gələcəkdə ölkənin sosial-iqtisadi inkişafına da öz bəhrəsini verəcəklər.